Geldi dünyanın en büyük. Bu en büyük Starbucks'ta kofenin dadı necədir? Dur bakalım ama yine de kıymeti bizden aşağıdır ha. Sen bu kofe. Bilirsiniz. Plus, burada WhatsApp yalnız VPN'den işləyir. VPN yükləmək lazım. VPN'den ama buraya gelende elektron sim alsanız, mesela Alipay'da WeChat'ta satılır, göreceksiniz. sim. Orada da onu alsanız VPN'e ihtiyaç yoktur. Her bir şey istifade edebilirsiniz. Çok sağ olun. Zakir, bizə burada əsas lazım olan proqramlar haqqında soruşurlar ki, o proqramların adı nədir? Deməli, iki tane programdır. WeChat W ile yazılır. Bir de Alipay. Her ikisini de yüklemek tövsiye olunur. Çünkü bazen biri işləyir, bazen biri işləmir. Her ikisinin de içinde çoklu prilojenyalar var, tətbiqlər var. Hem taksi, hem yemek, içmek, gastiniца, aviabilet, qatar, her bir şey bu iki tane sistemin içindedir. Metro. Bəli, metro her şey. Her şey. Sadece Bakıda registrasiyadan keçməlisiniz artıq Bakıda. Və adı nədir? Pasportlarınızı təsdiqləməlisiniz. Biraz bəkləmiş. Pasportunuzu, öz adı şəxsiyyətinizi təsdiqləməlisiniz. Aktiv olsun hər ikisi də. Bəzən bir gün tələb edir o proqramlar aktiv olsun. Və sonra da kartlarınızı o tətbiqə bağlaya bilirsiniz. Plus, burada WhatsApp yalnız VPN-dən. Gəldik, tapdıq təsadüfən. Təsəvvür gəldik, tapdıq. Soruşacaqsınız ki, niyə ən böyük Starbucks mən Şanxaydadır, bu haqda danışacağıq. Sən hər şeyi bilirsən, Sevim. ChatGPT sağ olsun. Səndən öyrəndim və səndən. Sən mənim Ruhumun gıdayı. sən mənim ruhumun Hələ ikinci mərtəbəsi var ya bunun. Sizə dedim ki, nə üçün dünyanın ən böyük Starbucks məhz Şanxayda yerləşir. Bəli, bu belədir və Çinlilər kofeni çox sevirlər və bu Starbucks digər ölkələrdəki Starbucks'a görə kofenin dadı tamam fərqlidir. Bunlar özlərinə uyğun, ağız dadlarına uyğun kofenin dadını dəyişiblər. Biz həmin kofenin dadına baxacağıq. Görək, içə biləcəyik. Videodur. Şimdi geldi burada çıktı. Geldik çıktık bura Gəmi Muzeyinin yanına. Əslində internetdə yazırsam nə qədər bu Gəmi Muzeyinin şəkilləri çıxır, amma tamam başqa yerlər. Biz səhv eləmədən gəlib çatdıq. Biz səhv eləmədən özü metro ilə. Metrolar da elə gəlirdi ki, sağ olun. Gəldik çıxdıq, gəzə-gəzə bilmirdim hara gələcəm. Gəldik çıxdıq bu muzeyin qarşısına. Gəldik durmalandı. Əslində gündüz tam tərki göstərir, amma gecə daha maraqlı göstərirdi. Biz də gəldik. Çox qəşəng. Ümumiyyətlə Şanxay doğrudan da çox maraqlı şəhər imiş. Çox qəşəng.